Kəlbəcər istiqamətində qeyri-qanuni erməni silahlı dəstələrinin təxribatının qarşısı alınıb. Bununla bağlı Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, sentyabrın 13-ü saat 19:00 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin kəşfiyyat diversiya qrupu terror təxribat əməliyyatları həyata keçirmək məqsədi ilə Azərbaycan ordusunun Kəlbəcər rayonu, Mərcimək, Yaşayış məntəqəsi istiqamətində yerləşən döyüş mövqelərinin arasındakı dərə boşluqlarından istifadə edərək bölmələrimizin yerləşdiyi əraziyə sızmağa cəhd edib. Döyüş növbətçiliyi aparan hərbi qulluqçularımızın sayğılığı nəticəsində təxribatın qarşısı alınıb. Kəşfiyyat diversiya qrupu bir üzvü yaralı olmaqla geri çəkilməyə məcbur edilib.